Bugün bəzi insanlar sevdiyini geri gətirmək, onu özünə bağlamaq və aşiq etmək üçün müxtəlif yollara başvururlar. Bunun üçün cadukarlara, ritual edənlərə müraciət edirlər. Bu çox təhlükəlidir, küfürdür. Bundan tövbə eləyin. Bunu etməklə siz özünüzə cin musallat etmiş və öz həyatınızı və qarşı tərəfin həyatını alt üst etmiş ola bilərsiniz. Sevgi zorla olmaz. Qəlblər Allahın əlindədir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur, qəlblər Rəhmanın iki barmağı arasındadır. Onu istədiyi kimi çevirər. Bunun üçün çox sədəqə verin və Allaha çoxlu-çoxlu dua edin. Əgər bir şey sizə qismət olmursa, bunda bir xeyir var. Ya Allah sizi qoruyur, ya da Allah Teala ondan daha xeyirli bir şeyi sizə qismət edər. Allah Teala Quranda buyurur, sizin xeyir bildiyinizdə ola bilsin şər var, şər bildiyinizdə də ola bilsin xeyir var. Allah bilər, siz bilməzsiniz. Unutmayın, qismətin olan səndən qaçmaz, qismətin olmayan səndə qalmaz. Allaha əmanət olun.